Həzrət Əli əleyhissalamın səhabələri, dostları arasında onlardan biri də var idi ki, Nəcaşi ləqəbi ilə məşhur idi, həmçinin də şair idi. Onun çox böyük xidmətləri olmuşdu. Əli əleyhissalamın haqq dəstəsində, məsələn, böyük xidmətlərindən biri bu idi ki, rəcəzlər yazırdı, şeirlər yazırdı, müharibədə, döyüşdə, belə deyək, haqq qoşununu, əskərləri, döyüşçüləri həvəsləndirirdi. Böyük xidmətlər olmuşdu. Amma bir gün şeytan yoldan azdırır, mübarək Ramazan ayında şərab içir. Və sübut olandan sonra, bu məsələ, bu günahı sübut olandan sonra Həzrət Əli əleyhissalam ona hədd cəzası təyin edir. Məsələn, cəzası bu idi ki, şərab içdiyinə görə ona 80 şallaq vurulmalıdır. Bu cəza tətbiq olunan məqamda yığılırlar, dostlara gəlirlər ki, ya Əmir-əl-Möminin, bu başqalarından fərqlidir də, bu elə bir şəxsdir ki, buna bəlkə cəzasını yüngülləşdirəsən və yaxud heç vurmayasan. Əli əleyhissalam buyurur ki, yox, Allahın hökmüdür, Allahın hökmü qarşısında heç bir şəxsə güzəşt yoxdur. Heç bir şəxslə insanlar arasında fərq qoyulmamalıdır. Nə qədər sözlər deyirlər ki, ya Əmir-əl-Möminin, axı bunun böyük xidmətləri var, deyir, xeyri yoxdur. Hətta cəzanı daha da artırır, deyir, 80 şallaq ona şərab içdiyinə görə, 20 və yaxud 40 şallaq da mübarək Ramazan ayının hörmətini sındırmasına görə vurulmalıdır. Nə qədər sözlər deyirlər, nə qədər bəhanələr gətirirlər ki, Əli əleyhissalamı bu işdən çəkindirsinlər, amma Həzrət Əli əleyhissalam Allahın hökmünü icra eləyir. Və Nəcaşi özünə gələndən sonra, bir müddətdən sonra oradan uzaqlaşır və gedir, qoşulur Muaviyə. Hətta Muaviyə eşidəndə ki, Nəcaşi gəlir, çıxıb onu təntənəli surətdə qarşılayır, güllə, çiçəklə, hörmətlə, ehtiramla qarşılayır və getirir sarayında yer verir ona və müəyyən xüsusi nüfuzlu şəxslər də dəvət olunurlar, otururlar və Muaviyə özünü tutur həmin şəxsə, Nəcaşiyə, deyir ki, gördün də Əli sənə neynədi? Və Nəcaşi də başını salıb aşağı və başlayır Həzrət Əli əleyhissalamın işləri barəsində Muaviyə tənqid eləməyə, tənqidləri eləyir, deyir, danışır və gəlir bir məqama çatır. Nəcaşi də başını salıb aşağı gözləyir, bir söz danışmır. Və bir yerdə gəlir Həzrət Əli əleyhissalamın özünü təhqir eləyir. Təhqir eləyəndə Nəcaşi dərhal başını qaldırır və Muaviyənin cavabını verdi ki, sus Muaviyə, sakit ol, danışma. Sən Əlini təhqir eləyə bilməzsən. Mən düzdür oradan qaçıb gəlmişəm, amma mən Əlidən qaçmamışam. Mən Əlinin ədalətinə dözməməkdən qaçmışam. Onun ədalətinə dözə bilmədim deyənə oradan uzaqlaşdım, gəldim. Amma mən Əlidən heç vaxt dönmərəm. Və bunun kimi çox misallar var tarixdə ki, bir çoxları belə deyək, Həzrət Əli əleyhissalamın özündən uzaqlaşıb gedirlər, Muaviyənin onlara təklif elədiyi dünya malına aldanıb gediblər, amma bəziləri də var ki, tarixdə düşüb, onlardan da biri Nəcaşi kimilərdir ki, onlar heç vaxt Əhl-i-Beyt əleyhissalamdan ayrılmayıblar. Elə biliblər ki, məsələn, gedib onun süfrəsində əyləşməklə, onun yanında olmaqla əmin-amanlıqda olacaqlar, öz əqidələri də öz yerində, axirətləri də öz yerində, amma bəziləri başa düşüblər ki, Muaviyənin məqsədi, ümumiyyətlə Bəni Üməyyənin məqsədi Peyğəmbər ailəsi ilə, Peyğəmbər Əhl-i-Beyti ilə əslində düşmənçilikdir. Bunu başa düşən bəziləri oradan, belə deyək, Əhl-i-Beyt əleyhissalamla əqidələrində möhkəm qalıblar. Bəziləri hətta olub ki, Muaviyənin dəstəsində olsa da, zaman gəlib ki, Kərbəla hadisəsində gəlib İmam Hüseyn əleyhissalama qoşulublar və orada şəhid olublar.